Birleşmiş Ştatlar Ukraynaya hərbiçi göndərməyəcək. Bu barədə Birleşmiş Ştatlar Dövlət Katibi Antony Blinken və Müdafiə Naziri Lloyd Austin'in Kiyevə səfəri zamanı bildirilib. Qeyd olunub ki, Birleşmiş Ştatlar Ukraynaya hərbi yardımlarını yeniləyəcək. Lakin rəsmilər bunun Birleşmiş Ştatların müharibədə birbaşa iştirakı anlamına gəlmədiyini vurğulayıb. Müdafiə Naziri Lloyd Austin jurnalistlərə açıqlamasında bildirib ki, Prezident Biden aydın şəkildə qeyd edib ki, Ukraynada Birleşmiş Ştatlar hərbiçiləri döyüşməyəcəklər və bura Ukrayna səması da daxildir. O həmçinin bildirib ki, Birləşmiş Ştatlar Ukraynanın düzgün təchizat və dəstəklə Rusiyaya qarşı müharibədə qalib gələ biləcəyinə inanır. Biz bacardığımız hər şeyi edirik və etməyə davam edəcəyik deyə Austin jurnalistlərə açıqlamasında bildirib. Qeyd edək ki, Ukraynaya səfər çərçivəsində dövlət katibi Antony Blinken və müdafiə naziri Lloyd Austin Kiyevdə prezident Volodymyr Zelenski ilə görüşüblər. 3 saat davam edən görüş zamanı Blinken birgə planlarla bağlı məsələlər və əldə edilən irəliləyişlər barədə danışıb. O, Kiyevdə Ukraynalılarla danışmaq üçün fürsətin olmadığını, lakin Kiyevin küçələrində gördüyü insanların şəhər uğrunda döyüşdə Ukraynanın qalib gəldiyini, göstərdiyini bildirib.